Ha, bu da bizim kəndin təzə yolu. Təzəbaş kəndinin içini qəşəng yol çəkdilər. Şey, Levdən gələn yol. Bax, Levdən gələn yolu qəşəng düzəldiblər. Baxın. Bax, qəşəng Levdən gələn yoldur. Qəşəng düzəldiblər. Bu da kəndimiz İlyaslar. Nova gedən yoldur. Neymət, bax, bula sizin evlərdir. Bax, bula şey, Levdən qəşək yol çəkibdilər. Düzüb kolxozun fermasının qabağına. Gedən, yazım əmgilin evinin yanından gedən yoldur. Bax, qəşək çək, təzə çəkiblər. Sən də qəşək yol çəkirlər. Bax, az mənim gilimdən, kolxozun firmasının yanına gedən yol, Levdən gələn. Bax, bu da az mənim gilimdən. Təzə çəkdilər, bax bu yolu. Qabaq köhnəlmişdi, indi qəşəng düzəldiblər. O da quzu yolumuzdur. Bula köhnə, əzməmcilin yanındakı fermadır.